Yeni bir açıklama da var değerli izleyicilerimiz. Bu açıklamanı sizinle bölüşmek istedim. Sokar Türkiye'den gelip ve İsrail'e ham neftin satılmasıyla bağlı ittihamlar hakikati əks etdirmir deyilir. Bilirsiniz ki buna dair bir təxribat da baş vermişti. Bu sebepten de Sokar Türkiye açıklama vermek ihtiyacı duyup ve açıklamada bir daha qeyd edirəm. Vurğulanır ki hazırda Azerbaycan Dövlət Neft Şirkətinin törəməsi olan Sokar Türkiye şirkəti tərəfindən İsrail'e ham neft satışının həyata keçirilmesiyle bağlı ittihamlar hakikati əks etdirmir. Bu barədə Sokar Türkiye'den məlumat verilib. Bildirilir ki, bu qəsdən ictimai rəyi çaşdırmaq məqsədi daşıyır. Biz bütün fəaliyyətimizi baş ofisimiz Sokar'ın ortaya koyduğu vizyona uyğun olarak beynəlxalq biznes müqaviləsi çərçivəsində həyata keçiririk. Dünyada neft satışı bazarının özünə məxsus xüsusiyyətləri var və hasil edilən xam neftin ticaret veya trading şirkətləri vasitəsilə satışı həyata keçirir. Tədarükçü şirkətlər xam neftin hansı ölkələrə daşınmasına, hansı məqsədlər üçün istifadə edilməsinə, nəzarət və müdaxilə imkanlarına malik deyil. Açıqlamada belə vurğulanır. Məlumatda həmçinin qeyd olunur ki, bu xüsusda Sokar digər neft şirkətləri kimi tədarük etdiyi məhsulları adiyyəti trading şirkətləri ilə satış əlaqələri çərçivəsində həyata keçirir. Bununla birlikdə bazarda fəaliyyət göstərən ticarət şirkətləri ilə davam edən mümkün satış əlaqələrimiz çərçivəsində ticarət şirkətlərinin Sokardan tədarük etdiyi xam neftin hansı ölkələrə daşındığına və hansı məqsədlər üçün istifadə edildiyinə tərəfimizdən nəzarət və ya müdaxilə edilməsi mümkün deyil. Həmçinin qeyd edilir ki, son dövrlər regionda baş verən geosiyasi proseslər nəticəsində müəyyən etiraz aksiyalarında Sokar Türkiyə və qrup şirkətləri bir müddətdir bəzi təxribatçı qruplar tərəfindən həm sosial media üzərindən, həm də həyata keçirilən fiziki aksiyalarla hədəf göstərilir. Bu təxribatçı qruplar şirkətimizin İsraillə xam neft üzrə ticarət əlaqəsi olduğuna dair əsassız ittihamlar irəli sürərək sosial media üzərindən təxribat xarakterli paylaşımlar etmək və şirkət binamızı əməkdaşlarımızın təhlükəsini riskə atacaq şəkildə fiziki hücumlar həyata keçirməkdədir. Bəzi detallar da var ki, həmin detallarla da sizi tanış eləyəcək. İlkin olaraq bu istiqamətdə məlumatları təqdim etdik.